axşamlar olanda. Məsələn, günüz olmur da. Bəli. Elə bilin ki, dərim həssaslaşıb. Üz dərisindən söhbət getmir, bədən dərisindən. Bax, ayağımın bu bud nahiyəsi, buralarda, elə bir ki, bir qaşınma olur, şirin-şirin qaşınma olur. Bir də məsələn, bədəmdə müəyyən yerlərdə bir də görürsən, belə balaca toçka belə qızartı olur, sonra keçir gedir. İlla ki, axşam olur. Gecə yatanda, demirəm belə, yara falan yoxdur. Sadəcə şirin-şirin qaşınır da, əgər qaşısan. Mən də çalışıram ki, qaşınmayayım. Nədən ola bilər? Mən sizə nədən olar, onu müayinə eləmədən çətindir, ancaq məsləhət verim, olmasın. Hər axşam yatmamışdan qabaq, yüngül vari, hər axşam suyla, lap sabunlu suyla, sabunludur. Bir belə dəydi, bitdi. Hiss eləməyəcəksin hər axşam. Həm möhkəmlənəcək, həm də o nəyə qarşı həssasdır, o həssaslığı söndürəcək. Təxmini nəyə qarşıdır? Mən bir şeydən şübhələnmişəm, deyəcəm sizə. Amma təxmini nədən ola bilər? Birinci insan orqanizmində təxmini cavab verən həkim-həkimdir. Təxminən həkim olmaz. Çünki ağırlaşma verəndə gəlib tutarsan buradan deyərsən ki, mən dedim, təxmin nə idi? Mən sənə insan taliyəm, mən niyə təxmin elədim? Ancaq mən sənə praktik olaraq, yəni onu müayinə eləmədən, baxmadan, görmədən, sözlə təxminli diaqnoz olmaz. Ancaq ümumiyyətlə, neyrodermit deyilən bir şey var. Yəni, dərinin sinirlər innervasiyası həssas olur. Tutaq ki, ora həmin nahiyə daimi örtülü olur da, şalvarda olur, istilik olur, həssaslıq yarana bilər. Geydiyin şalvarın tərkibindən asılı olaraq, indi hamısı yun olmur ki, hamısı pambıq olmur ki, tərkibində təbii ki, o sintetik kimyəvi materiallar da olur paltarın. Hamısı qıcıqlandırıb dəriyi o vəziyyətə sala bilər. Ancaq dediyim kimi, hər axşam yatmamışdan əvvəl və yaxud da səhər-səhər. Nə vaxt? Eləcə su. Mən izləyicilərimizə də deyirəm, çünki bu suallar çoxdur, hədsiz dərəcədə çoxdur. Xüsusilə də qasıq nahiyəsində də müxtəlif yerdə qaşınma. Su ilə sabunlayırsan bir dəfə və durursan, çıxırsan, gedirsən işinə, yaxud da yatırsan, sən hiss eləməyəcəksən onu. Doktor, amma mən bir şeydən şübhələnmişəm. Bilirsiniz, bunu nəyə görə deyirəm? Ola bilsin, insanlarımız... Təbii ki, olur, çox adamlarda olur. Nədən şübhələnmişəm? Yuyucu vasitədən, paraşokdan. Həmin şeyə gəlir. Paraşokumuzu ki, dəyişmişik, tam fərqli bir paraşok almışıq. Deyirəm, bəlkə paltarlarım onunla yuyulub deyə... Ola bilir. Ola bilirmi ki, ondan olsun? Ola bilir. Mən dedim də, hər hansı bir kimyəvi, ondan olsun, paltarın tərkibindəki kimyəvi vasitələrdən olsun, sabundan olsun, hər bir şeydən ola bilir. Ancaq nədəndir onu eləmək üçün mütləq orada... Müayinə olmalı. Nə müayinəsi olmalı, doktor? Müayinəsi elə mən o dediyim kimi, qısaca bir müddətdə uzaqlaşırsan, tam kimyəvi hər nədən paltar olur, ya yun, ya pambıq, o kimyəvi vasitələrdən də istifadə eləmirsən və sonra baxırsan, görürsən ki, keçdi, demək elədir. Yox, görürsən ki, keçmədi, onda dediyin kimi mütləq mənada axtarmaq lazım ki, nədəndir, səbəbini axtarmaq lazım. Tamam.